Qarabağ Böyük Vətən Müharibəsi şəhidi İbrahimli Məhəmmədəli Mütəllimoğlu. 63 gün gözləri yollarda qalan və ürəyi paramparça olan igid ananın qəhrəman oğlu. Ruhun şad olsun, bütün Azərbaycan səninlə qürur duyur. Başını dik tut şəhid anası. 1996-cı il təvəllüdlü İbrahimli Məhəmmədəli Vətən Müharibəsində əsgər kimi iştirak edib. O, oktyabrın 3-də döyüşdə yaralansa da, bir həftə hospitalda müalicə alıb yenidən cəbhəyə qayıtmışdı. Qəhrəman əsgərimiz oktyabrın 13-də Ağdərə istiqamətində gedən döyüşlərin birində şəhidlik zirvəsinə ucalıb. Ailəsinin 2 aydan çoxdur xəbər gözlədiyi şəhidimizin nəşini ərazidən 63 gün sonra götürmək mümkün olub. O, dünən Bakının Bakıxanov qəsəbəsində yerləşən şəhidlər xiyabanında torpağa tapşırılıb. İbrahimli Məhəmmədəli Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin məzunu olub. O, magistr təhsilini Azərbaycan Texniki Universitetində alıb. Əslən Füzulinin Cuvarlı kəndindən olsa da Beyləqanda dünyaya gəlib. Cuvarlı kəndi Məhəmməd Əlinin şəhidlik zirvəsinə ucalmasından 4 gün sonra oktyabrın 17-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən işğaldan azad edilib. 24 yaşlı şəhidimiz Qarabağ Futbol Klubunun İmarət Azarkeş qrupunun ən fəal üzvlərindən biri idi.